Moskvadan qayıdan ex Erməni nazir hava limanında həbs olunub. Belə ki, keçirilmiş əməliyyat-istinqaq tədbirləri nəticəsində Ermənistan cinayət polis idarəsinin əməkdaşları İrəvan sakini 57 yaşlı sabiq nəqliyyat və rabitə naziri Yerevanın keçmiş məriq Qağiq Biqlaryanı Zvartnots hava limanında saxlayıb. Qeyd edək ki, Biqlaryan Ermənistanın cinayət məcəlasının bir sıra maddələri ilə 2020-ci ilin mart ayından axtarışa verilib. O, xüsusilə külli miqdarda mənimsəmə və vəzifə səlahiyyətlərindən sui-istifadədə ittiham olunur. Keçmiş nazir tutularaq Zvartnots hava limanından Ədliyyə Nazirliyinin Yerjan həbsxanasının Milli Təhlükəsizlik Şurasının təcridxanasına aparılıb. Ermenistanın sabiq baş naziri Xosrov Arutyunyan da Azadlıq meydanında zorla saxlanılıb. Səbəb olaraq isə onun bir nəfəri döydüyü göstərilib. Bu barədə polisin İctimaiyyətlə əlaqələr və məlumat şöbəsindən məlumat verilib. Polis idarəsindən hadisənin detallarının araşdırıldığı bildirilib. Günaynama Zova, Baku TV. <laughs>